İsmail rayonunda Azər İstiliyi ASC istilik sistemləri istismarı şöbəsi tərəfindən çox mərtəbəli mənzillərin istilik sistemləri ilə təmin olunması üçün qazanxanalar hazır vəziyyətə gətirilib. İsmail rayon istilik sistemlərinin istismarı şöbəsində 5 qazanxana əhaliyə xidmət göstərir. Bunlardan biri İsmail rayon mərkəzi xəstəxanasını, digərləri isə çox mərtəbəli yaşayış binalarını istiliklə təmin edir. Bu yoxlanış zamanı əsasən qış aylarında təzyiqin aşağı olması səbəbindən sakinlər əlavə vasitələrdən istifadə etdiklərini vurğulayaraq narazılıqlarını da ifadə ediblər. İsti su yaxşıdır, ancaq təplənlərdən narazıyam da. Qışdə görsən şey qoyuram, peç taxıram da. Əhali tərəfindən ödənişlərimiz çox aşağı vəziyyətdədir. Bu da bizim işlərimizə müəyyən qədər növbəti qış sezonunda qaz təchizatına, elektrik təchizatına maneçilik törədir. Əhalidən xahiş edirik ki, bu ödənişləri vaxtı-vaxtında yerinə yetirsinlər ki, biz də onlarla öz hesablarımızı aparaq, lazımı qədər istinin verilməsini təmin edək.